Fortuna, Akşin və Nərgizin təqdimatında. Gəl yerə promo köşkə. Axtaranlar. İnşallah kimisə taparıq. Onları hələ belə görməmisiniz. Xarici pasportumuz var? Bəli. Şəxsi vərəqəsi keçir. Təhdid. Mən artıq şantaj eləməyə başlamışam. Dəvət. Şimdi səyahətə getmək istərdiniz? Qətiyyən yox deməyəsin. Xüsusi dəvət. Gedək gəzməyə. İndi? Hə, indi gedirik. Qaraşın pasportudur. Və məcburiyyət. Ara. Gürcistana. Hə, yox, gedirik. Biletim var, mən xaricə gedirim olsun. Biraz yalan. Əhmədliyə gedirik, evlərinə gedirik. Biraz dolan. Xaric pasportum var, əm. Suyu süzülən. Ay. Fortuna gəlir. Baş sponsor M Group İnşaat. Keyif enerji içkiləri. Sponsor Light Xalça Yuma. Təşkilat dəstək. Interfirst Turizm. Ulduz 022 Express Taksi. Pearl 111. Qəbələ Tender təqdim edir.